Ailənizin ehtiyacları üçün Almarket mağazalar şəbəkəsi sərfəli qiymətlər və kampaniyalarla sevindirməyə davam edir. Almarket'te 21 iyun 5 iyul tarihlerinde Super Yay Fürsetleri kampaniyasına özel yüzlerle məhsula indirim təklif edilir. Belə ki, kampaniya çerçevesinde 7 kilogramlıq Peros yuyucu toz 22 manat 45 qəpik deyil, 14 manat 99 qəpik, 14 ədədlik mini rulet sürpriz 4 manat 50 qəpik deyil, 3 manat 49 qəpik, cipsim tamatlı cipsləri 2 manat 15 qəpik deyil, 1 manat 50 qəpik, hors içkisi 50 qəpik, Coca-Cola 2 litrlik limon 1 manat 80 qəpik, deyil 1 manat 30 qəpik 920 gramlıq 15 faizli bizim süt xama 3 manat 15 qəpik deyil 2 manat 55 qəpik 500 gramlıq Selena paket plombir dondurması 3 manat 88 qəpik deyil 2 manat 50 qəpik 2 kilogram 500 gramlıq keramel bitki yağ spredi 11 manat 45 qəpik Şəhrizad basmati düyü 3 manat 90 qəpik deyil 3 manat 45 qəpik 1500'lik sürahi 4 manat 50 qəpik deyil 3 manat 50 qəpik Nerotava 17 manat 49 qəpik deyil 13 manat 49 qəpik. Saxlama qab seti 5 manat deyil 3 manat 50 qəpik. Super fürsətlərlə yay qarşılayın.